Salam, Real Interview efirdədim. Fransanın bir grup mədəniyyət xadimi elə bax bu günlərdə Azərbaycana və Türkiyəyə qarşı ədalətsiz bir müraciət imzalayıblar. Hətta bu müraciətə ədalətsiz demək əslində işin mahiyyətinin biraz yüngülləşməsi olar. Çünki sözün əsl mənasında bu müraciətdə haqsız, heç bir əsası olmayan, heç bir beynəlxalq hüquq normalarına sığmayan saxta bir mahiyyət dayanır. Və bu müraciətin biz mətninin şübhəsiz ki təfərrüatını qeyd etmək, bu efirimiz vasitəsilə elan etmək niyyətində deyilik. Bu müraciət var sosial şəbəkələrdə, internet mediada. Amma onu qeyd edə bilərik ki, bu müraciəti imzalayanlar, aktyorlar, rejissorlar, yazıçılar və hətta kulinar belə var o siyahıda. Yəni bu insanlar faktiki olaraq bir mənalı şəkildə məsələnin mahiyyətinə bəlkə də varmadan belə bir mövqe ortaya qoyublar. Əsas odur ki, artıq bu mövqe var və biz buna çox təəssüf edirik. Bununla bağlı məsələləri müzakirə etmək üçün studiyamıza Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti, UNESCO-nun sülh məramlı artisti və Azərbaycanı dünyada kifayət qədər layiqincə təmsil edən Frəngiz Əlizadəni dəvət eləmişik. Frəngiz xan, hər vaxtınız xeyir. Salam. Frəngiz xan, nə baş verir? Dünən bu müraciət yayımlandı, internet media vasitəsilə tirajlandı sosial mediada. Nədir bu müraciətin mahiyyəti? Doğrudan mı onların xəbəri yoxdur olanlardan? Yaxud doğrudan mı onlar bilərəkdən, qəsdən bu ittihamları irəli sürürlər? Mən sizə əmin edə bilərəm ki, bu insanlar bəlkə xəritədə Qarabağ hardadır, heç bilmirlər. Və heç vaxt bu problemlə bəlkə heç maraqlanmayıblar. Bəlkə o kulinar deyirsiniz, bəlkə onun restoranında yemək yiyiblər və onlara bu kağızı gətiriblər ki, imzalayın. Çox məyus oldum, yəni bu təəssüf hissi ilə bunu oxuyuram. Çox böyük məsələləri qaldırırlar, amma nə var bu işin içində, nə baş verir, Azərbaycan nə istəyir, Ermənistan nələr törədib, Qarabağ nədir, haradır, bunların hamısını dərk etmək lazımdır, dərindən örgənmək lazımdır, başa düşmək lazımdır və sonra belə müraciətlər imzalamaq lazımdır. Mən belə şərh edərdim. Və mən onu da demək istəyirəm, biz mədəniyyət xadimləri çox istəyərik ki, müharibə heç vaxt olmasın. Biz istəyərdik ki, xalqlar sülh şəraitində yaşasınlar, həmişə onların arasında gözəl dostluq olsun, əməkdaşlıq olsun və musiqidə bu çox önəmli məsələdir. Amma bir tərəf bu sülhü istəmirsə, 30 il işğal edib o torpaqlarda oturursa və müxtəlif çox belə bizi incidən, bizə çox belə bizi qıcıqlayan belə sözlər deyirlər, özlərini belə aparırlar. Təbii ki, 30 il biz səbirlə gözlədik və nəhayət o məqam gəldi ki, dözmək mümkün deyildi. Bilirsiniz, hər halda bu insanların, bu müraciəti imzalayan insanların Azərbaycan və Fransa arasında olan gözəl münasibətlərdən xəbərləri yoxdur. Mən belə zənn edirəm. Yəni, fərdlər törədir, amma gəlin etiraf elə ki, Fransanın özünün də Azərbaycana qarşı mövqeyi bu müddətdə bir tərəfli olmadı. Yəni, faktiki olaraq Ermənistan dəstəkləndi. Bilirsiniz, siyasət başqa şeydir. Bəlkə burada mədəniyyət xadimlərinin daha gözəl münasibəti olmalıydı və onlar öz siyasətçilərini xəbərdarlıq etməli idilər ki, Azərbaycan-Fransa çox gözəl münasibətlər həmişə olub və misal üçün Aleksandr Cuma vaxtı ilə Qarabağa səyahət edib və Natavanla görüşüb, bizim şair qadınla görüşüb və onların arasında çox gözəl münasibətlər yaranıb, şahmat oynayıblar, onun şeirlərinə valeh olub və qayıdandan sonra bunların hamısını orada yazıb, yəni fransızlara çatdırıb.
Bundan başqa Charles de Gaulle Sovet İttifaqına gələndə nə desə yaxşıdır? Deyir ki, Əhmədiyyə Cəbrayılov hardadır? Mənim dostum hardadır? Ne üçün siz onu bura dəvət etməmişsiniz? Deməli, Fransanın o müqavimət dəstələrində o çox böyük rol oynayıb vaxtıyla və ona çox böyük hədiyələr etdi. Amma təəssüflər olsun ki, bu hədiyə Əhmədiyyə bəyə çatdırılmadı. Amma Charles de Gaulle çox gözəl sözlər dedi onun haqqında. Bunlar biz çox gözəl bu tarixləri bilirik. Amma onlar bilmirlər. Bu fransız mədəniyyət xadimləri bunların hamısını bilməlidirlər və nəzərə almalıdırlar belə müraciətlər edəndə. Və orada bir xoşa gəlməz sözdən istifadə edirlər. Güya ki, bizim Azərbaycan tərəfindən belə sözlər deyilib. O sözlər terroristlər haqqında deyilib. Erməni xalqı haqqında deyilməyib. Dəfələrcə bizim möhtərəm cənab prezidentimiz nə deyib? Bizim erməni xalqı ilə heç bir işimiz yoxdur. Əlbəttə, söhbət o qruplaşmadan gedir. Ki, illərdə insanlar orada... Yəni, əli qanlı cəllatlardan gedir söhbət. Yəni, terroristlərdən gedir və götürsünlər, biz heç nə demirik, götürsünlər Zori Balayanın kitablarını oxusunlar. Bunu biz yazmamışıq. Zori Balayan yazıb, ya da ki, Silva Kapuçikant yazıb, ya da ki, İngiltərənin jurnalisti Val yazıb, gör nələr orada var. Oxusunlar bu kitabları. Yəni, bu məsələ onları maraqlandırırsa, onlar bu müraciətə imza atırlarsa, onların hamısını bilməlidirlər və düşünməlidirlər. Biz nə edirik? Biz iki xalq arasında belə gərginlik yaradırıq. Rəngiz xanım, bu cür bəyanatların ortaya çıxması, yəni bax elə bu bəyanatın nümunəsində nələrdən xəbər verə bilər? Yəni, bəlkə biz informasiya müharibəsində məhz mədəniyyət yönümündə nələrisə daha da gücləndirməliyik, nələrisə imkanlarımızı daha da artırmalıyıq. Çünki bütün hallarda bu müraciətə imza atanlar mədəniyyət xadimlərdir və mən inanmıram ki, siz dediyiniz kimi onlar məhz bu münaqişənin təfərrüatına varsınlar. Və digər tərəfdən də əlbəttə ki, Fransada çoxlu sayda erməni lobby təşkilatları var və özləri də etiraf edir müxtəlif təşkilatların nümayəndələri, hətta parlament ki, onlar təzyiq göstərirlər parlamentə, hökumətə, fərdlərə. Yəni, necə bilirsiniz, bəlkə biz nələrisə imkanlarımızı bu sahədə genişləndirməliyik sırf mədəniyyətin təbliği, məhz bax bu ermənilərin bu törətdiyi vandalizm haqları ki, biz görürük hazırda, yandırıblar, dağıdıblar, bir salamat bina belə yoxdur işğaldan azad edilmiş ərazilərimizin əksəriyyətində. Bilirsiniz, biz UNESCO-nın qərargahında bu fotoların hamısını aparmışdıq, hətta sərgi keçirdik. Heydər Əli Fondu layihəsi çərçivəsində neçə bizim orada mədəniyyət layihələri həyata keçirilib. Çox böyük müvəffəqiyyətlə. Və mən bilmirəm, bu mədəniyyət xadimləri orada iştirak ediblər, etməyiblər, xəbərləri var. Deyirəm, mahiyyətini bilmirlər işin. Bilirsiniz, yəni bu layihələr haqqında onların məlumatı var, yoxsa yox. Və bundan başqa, onu da demək lazım, təbii ki, təbliğat daha çox olmalıdır. Bunu biz inkar edə bilərik. Yəni, məsələn, təbliğat məsələsinə biz köklənək ki, biz informasiya müharibəsi gedir. Məni təəccübləndirən bilirsiniz nədir? Onlar dedilər, yarım milyon deməli orada erməni var. Və onların səslərini yığmaq üçün biz daha onlara layal olmaq. Bəs birisi deyir 6 milyon, birisi deyir 7 milyon, birisi deyir 8 milyon. Hətta bir Rusiya kanalında dedilər 10 milyon müsulman var Fransada. 10 milyon, yəni belə rəqəmdə səslərdə. Bəs onların səsləri onlara lazım deyil? Mən çox belə təəccüblənirəm. Burada nədirsə belə ziddiyyətlər var, bu ziddiyyətləri öyrənmək lazımdır. Deməli, o yarım milyon görün nə qədər aktiv, nə qədər yüksək səviyyədə müxtəlif pozisiyalar tutublar ki, onlar onların siyasətinə, mədəniyyətinə belə təzyiq göstərə bilirlər. Amma bu 10 milyon mu, 5 milyon mu, 6 milyon mu çox müxtəlif rəqəmlər səslənir. Onlar bunları edə bilir. Nə üçün? Ona görə ki, bir-birlərini dəstəkləmirlər, bir-birlərinə kömək eləmirlər. Və mən, misal üçün, Belkanto belə bir sayt var, orada çox maraqlı məlumatlar gəlir.
Və bir erməni cavan deməli müğənni deməli bir müsabiqədə yer tutur Moskvada. Bəli. Və onu deyirlər biz səni Parisə göndərəcək, orada deməli stajirovkaya da belə. Təcrübə keçmək üçün. Təcrübə keçmək üçün. O da deyir, "Yo, mən gedə bilmərəm. Mən fransız dilini bilmirəm. Mənim orada heç kimim yoxdur. Mən yəni orada nə edəcəm?" Deyirlər ki, o dirijorun yoldaşı ermənidir. Sən qorxma, sən get, o sənə kömək eləyəcək. Və o yazır, mən gəldim Parisə, sən öz evimə gəldim. Belə də yaranır o bir təşkilatda. Bəli, onlar məni belə qarşıladılar ki, deməli, qucaqlarını mənə açdılar və mən Parisdə özümü xaricdə hiss etmədim. Eyni şeyi Los Angeles haqqında deyə bilərəm. Mən bu yaxınlarda bilirsiniz Walt Disney mərkəzində konsertim oldu. 2019-cu ildə. Bəli, işıqlandırmışdıq. Və orada çıxırsan, Los Angeles-də belə gəzirsən küçədə, hər dəqiqə erməni və yəni ingilis dilində erməni deməli, mağazaları, marketləri, advokat büroları görürsən və deyir, sizin probleminiz varsa gəlin bura, biz sizin problemlərinizi çözəcək. Var, nə var ki, nə zaman ki Azərbaycan dilində biz bunları oxuyarıq, nə vaxt ki biz bir-birimizə belə dəstək. Misal üçün mənim dəfələrcə müxtəlif premyeralarım keçib müxtəlif ölkələrdə. Hətta Fransada da. Fransada Teatr de la Ville, Kronos Kvarteti Amerikadan gəlib və orada ilk dəfə mənim əsərimi ifa edib və konsert salonu çox gözəl, möhtəşəm, dolu idi, çox gözəl keçdi, müvəffəqiyyətlə. Fransada mənim onlarca konsertim olub. Təkcə Parisdə yox, Nant şəhərində, sonra Marsel şəhərində mənim onlarca konsertim olub. Müxtəlif ansambullarla biz əməkdaşlıq edirik, elə bu günə qədər. Onlardan məktub mən alıram ki, vəziyyət necədir? Biz sənin üçün çox narahatıq. Orada müharibə gedir. Və belə məktublarım var mənim Fransadan. Və biz orada konsertlər... İnanın ki, mən zəngləyirdim və xahiş edirdim. Azərbaycandan da mədəniyyət xadimləri gəlsin, mənim bu premyeralarımda iştirak etsinlər. Və ünsiyyət qurulsun bundan. Bəli, da. Bəli, biz arxamızda bizim insanlarımızı hiss edək. Bizim, belə necə deyirlər, nüfuzlu insanlarımızı. Heç kim gəlmirdi, heç vaxt qatılmırdılar. Mənim o müvəffəqiyyətimi görmürdülər. Bilirsiniz, bunlar insana çox belə önəmli və orada o işi aparmaq lazımdır. 5 nəfər gəlir Mədəniyyət Nazirliyində və orada gözəl bir təbliğat işi aparır. İnanın ki, bir erməni əsəri ifa olunanda konsert dayandırılır. Ona görə ki, zaldan ora onlarca insanlar, güllər... Mən demirəm ki, mənim güllərə ehtiyacım var. Mən onu demək istəyirəm ki, onlar həmrəyliklərini göstərirlər. Burada da əslində, bəlkə də heç bir-birindən xəbəri olmadan o həmrəylik yarandı. Bəli, bəli. Olaraq, bəli, yəni, bəli. Bu faktdır. Və bir şey də mən qeyd edeyim, Frəngiz xanım. Faktiki olaraq, Azərbaycanın mədəniyyət abidələri işğal edilmiş ərazilərdə, işğaldan azad olmuş ərazilərdə dağıdılıb. Yəni, bu faktlar var. Və bu olduğu halda, bu faktlar olduğu halda orada Azərbaycan məhz itham olunur, məhz həmin mədəniyyət abidələrindən bağlı, ümumiyyətlə dağıdıcılıqla... Deməli, bir kilsə bəli. Zədələnib biraz, o çox böyük qəbayətdir. Amma onlarca məscid, deməli, donuz saxlanır, bu qəbayət deyil. Çıxış yolunu nədə bu görürsünüz? Necə ola bilər? Bu cür bəyanatlar... Ola bilər ki, təkrar olunsun. Biz heç kəs, çünki erməni lobbisinin bu iyrənc münasibətindən, iyrənc siyasətindən heç kəs sığortalanmayıb. Bu təkrarlana bilər. Bu bəyanatlara qarşı çıxış yolu nədə görürsünüz? Bir günəz komisyonu məramlı artisti kimi. Təbliğat və yenə də təbliğat. Aha. Bizim konsertlərimizdə bizim nüfuzlu insanlarımız iştirak etməlidirlər. Orada çox böyük konsertdən öncə 10 gün, 15 gün böyük təbliğat aparılmalıdır. Bunlar edilir, amma hər halda azdır. Biraz da genişləndirməli imkanlarımızı. Heç bir ölkə deyə bilməz ki, mən mədəniyyət sahəsində mükəmməlim. Əlbəttə. Həmişə gözəl üfüqlər var və biz bu biz müharibə istəmirik. Mədəniyyət xadimləri heç vaxt müharibə istəməyib. Biz əməkdaşlıq istəyirik. Erməni xalqı ilə bizim heç bir işimiz yoxdur, amma o terroristlər ki, onlar özləri öz kitablarında yazıblar, onları diqqətlə oxusunlar.
Frəngiz xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və belə maraqlı fikir mübadiləsində iştirak etdiyinizə görə. Minnətdarıq bir daha. Sağ olun. Real intervjuda həm söhbətimiz Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti, UNESCO-nun Azərbaycandakı yeganə sülh artisti Frəngiz Əlizadə idi. Salamat qalın, Qarabağ Azərbaycandır.